Əziz dostlar, dəyərli izləyicilər, gecə saatlarıdır. 31 avqust tarixinə keçən gecədə Qax şəhərinin mərkəzində İçəri Bazar adlanan bu tarixi məkanda oturmuşuq. Bugün seçki təbliğat təşviqat kampaniyasının son saatlarıdır. 31 avqust səhər saat 8-də artıq rəsmən təbliğat təşviqat kampaniyasına yekun vurulur. Bizdə bugünə qədər keçirdiyimiz görüşlər, etdiyimiz çıxışlar barədə bir hesabat xarakterli video müraciəti yayınladıq və gecə olunca, təqvim 31 avqustu göstərincə bir də yadıma düşdü ki, bugün mənim doğum günümdür. 42 yaşım tamam olur. Son bir aydır Qax rayonundayam, Şəkidəyəm. Kənd-kənd, ev-ev gəzirik, seçicilərimizlə görüşürük. Tamam yadımdan çıxıb ki, bugün mənim doğum günümdə artıq həm sosial şəbəkələrdən, Facebookdan, WhatsAppdan dostlarım, tanışlarım, məni tanıyanlar yazır, təbrik edirlər. Qəribə hisslər, duyğular içərisindəyəm. Çünki bugün 31 avqust həm mənim doğum günümdür, həm də 1 sentyabrda Azərbaycanda seçkilər keçiriləcək, Milli Məclisə növbədən kənar seçkilər keçirilir. Bir siyasətçi üçün önəmli bir hadisədir seçkilər. Odur ki, bir qədər həyəcanlıyam, amma içimdə bir rahatlıq var, məmnunluq var. Çünki son bir ay ərzində Qaxda, Şəkidə yüzlərlə insanlarla görüşdüm, onların qayğılarını dinlədim və bu gündə artıq bu görüşlərə bir yekun vurmaq, hesabat xarakterli bir çıxış eləmək qərarına gəldim. Təbii ki, bütün görüşlərim YouTube-da, sosial şəbəkələrdə yerləşdirilib. Amma bugünkü çıxışım həm də mənim üçün önəmli olan 31 avqust tarixi ilə bağlıdır, doğum günümlə bağlıdır. Həyatda heç vaxt doğum günü hədiyyəsi almamışam açığı. Qəribə də olsa, yadıma gəlmir nə vaxtsa özümə bir doğum günü şənliyi keçirim, tədbiri keçirim və bundan dolayı da heç vaxt hər hansı bir doğum günü hədiyyəsi almamışam. Amma bu dəfə 42 yaşım tamam olanda içimdə bəzi arzular var, istəklər var, həm də gözləntilər var. İlk növbədə Allah Taaladan bir sürpriz gözləyirəm, hədiyyə gözləyirəm ki, son 15 illik əziyyətimiz 2015-ci ildə, 2020-ci ildə və bu dəfə 2024-cü ildə çəkdiyimiz bütün əziyyətlərin, bütün fəaliyyətimizin bir məntiqi nəticəsi olaraq bu dəfə istəyimizə nail olaq və bir də təbii ki, seçicilərimizdən, qaxlılardan, şəkillərdən mənə, öz oğullarına bir doğum günü hədiyyəsi gözləyirəm. Və inanıram ki, seçicilərimiz, Qax rayonunda, Şəkidəki seçicilərimiz sentyabrın biri fəal olacaqlar. Bir vətəndaş olaraq səs vermə məntəqələrinə gedib səs verəcəklər və öz oğullarına, öz Əhmədlərinə səs verəcəklər. Allah bütün qaxlıların arzularını çin eləsin, Allah bütün şəkillərin arzularını çin eləsin. Mən də bir qaxlı olaraq bugün öz doğum günümdə özümə ən böyük diləyim, arzum 1 sentyabrda hamılıqla qələbə qazanmaq. Öpürəm hamınızı, təşəkkür edirəm. Allah qaxımızı qorusun, Allah şəkimizi qorusun, Allah dövlətimizi və onun başçısını qorusun.